Salam, 12 aprel illər əvvəl bu gündə bəşər tarixinin ən böyük və mühüm hadisələrindən biri baş verir. İnsan övladı daima can attığı göylərə, daha dəqiq desək kosmosa qalxır. 1961-ci ildə reallaşan bu hadisə ilə bağlı Məmməd Süleymanovun yazısını təqdim edirik. Dinləyək. 1961-ci ilin aprelin 13-ünə keçən gecə saat 3-də Amerika Birləşmiş Ştatları Prezidentinin elm üzrə məsləhətçisi Jerome Wisneri qəfil telefon zəngi yuxudan oyadır. Dəstəyin digər tərəfindəki CBS telekompaniyasının müxbiri David Cronkite ondan Amerika Birləşmiş Ştatlarının nüfuzu üçün həssas olan mövzu Sovet kosmonavtı Yuri Gagarin uçuşu ilə bağlı rəy öyrənmək niyyətindədir. Yuxusuna haram qatılan Wisner əsəbi səslə bu sözləri deyərək telefonun dəstəyini tullayır. Əgər sən axmaq bizdən nə isə eşitmək istəyirsənsə buyur. Hamı indi yatır. Prezident Kennedy-nin məsləhətçisi artıq səhərsi gün verdiyi cavaba görə dərin peşmançılıq keçirir. Çünki Amerika Birləşmiş Ştatlarının əksər qəzetləri bu başlıqla çıxmışdı. Amerika hələ yuxuda olanda Sovetlər yer orbitini fəth etdilər. 4 il əvvəl 1957-ci ilin 4 oktyabrında Sovet süni peyki kosmosa göndəriləndən sonra Amerikada əmin edilər. İndi növbə onlardadır və kosmosa yol açan ilk insan da məhz Amerikalı olacaq. İlk insanın uçuşa hazırlanması üçün xüsusi proqramın işlənməsinə başlanılmışdı. Amerika mətbuatı bütün gücü ilə təbliğatla məşğul olaraq M günündə planlaşdırılan uçuşun günü bu cür adlandırılırdı. Məhz ABŞ vətəndaşının kosmosa yollanacaq ilk insan olacağını yazırdı. M günü isə 1961-ci ilin 28 aprelinə təyin olunmuşdu. Bu müddətdə Sovet kosmonavtikasından qeyri-adi heç bir uğur gözləməyən Amerikanlar yanıldı. Aprelin 12-sində Sovet vətəndaşı kosmosa qalxdı və sağ-salamat geriyə döndü. Burada mühüm bir nüansı da qeyd etmək lazımdır. Əgər Yuri Gagarin yer orbitini tərk etmişdirsə, ABŞ-ın proqramına görə Merkuri kosmik kapsulunun orbital uçuşu yox, Redstone raketi ilə stratosferin hüdudlarından yuxarıya qalxması və paraşütlər vasitəsilə yerə qayıdışı nəzərə tutulurdu. Yəni, Amerikanların planlaşdırdığı uçuş müasir anlamda heç də kosmik uçuş adlanmır. Bir sözlə, əgər Yuri Gagarin onları qabaqlamasaydı belə, ABŞ astronavtı yer orbitini tərk etməyərək geri dönəcəkdi. Yəni, istənilən halda bu, insanın kosmosa uçuşu olmayacaqdı. Oxşar ssenari əvvəllər SSR-də də nəzərdən keçirilmişdi. Vostok kosmik gəmisinin quraşdırılmasından əvvəl Sergey Korolyovun rəhbərlik etdiyi xüsusi konstruktor bürosunda müzakirələr gedirdi. İnsanı birbaşa orbital uçuşa yollamalı, yoxsa onu raketlə stratosferə qaldırmalı və bu stratosferdə bir neçə dəqiqə qalandan sonra paraşütlə yerə dönməli. İkinci variant, Korolyovun səyləri nəticəsində perspektivsiz və kosmonavtikanın inkişafı üçün faydasız sayıldığından birbaşa insanı orbital uçuşa yollamaq qərarı qəbul olunur. Yəni, Amerikanlar üçün maksimum sayılan proqramdan SSR-də imtina edərək daha inqilabi planı reallaşdırmağa başlayırlar. SSR-nin ABŞ-ı qabaqlaması xəbəri bu ölkədə çox ağırlı qarşılanır. ABŞ-ın vitse-prezidenti Lyndon Johnson öz gündəliyində yazır. İndi səma mənə tamamilə yad kimi görünür. Başqa bir xalqın bizim böyük ölkəmizi öz texnoloji uğurları ilə ötüb keçməsinin mümkünlüyündən mən dərin şok yaşadım. Antikommunist mövqeyi ilə seçilən senatorlardan biri Henry Jackson həmin günləri bədnamlıq və təhlükə həftəsi adlandırır. Yaxud NASA-nın kosmik uçuşlar şöbəsinin rəhbəri John Yardley xatırlayır. Yuri Gagarin məni möhkəm qızıqlandırdı. ABŞ-ın aparıcı Time jurnalı isə yazır. Soyuq müharibənin teleskopundan baxdığımızda, Sovetlərin müvəffəqiyyəti yalnız kommunizmin qələbəsi və Amerika başda olmaqla azad dünyanın məğlubiyyəti kimi görünür. Yaxud NBC telekanalının şərhçisi Tim Connors, Amerikanın kosmosun fəthindəki bu məğlubiyyəti sonuncu məğlubiyyəti olmalıdır. Çağırışı nedir? NASA-nın operativ qrupunun rəhbəri Carl Gilfur isə heyrətini gizlətmir. Sovet İttifaqının da bizdə kimi tədqiqatlarla məşğul olduğunu bilirdi. Ancaq bizim kəşfiyyatımız onların uğurları barədə heç bir bilgiyə malik deyildi. New York vaxtı ilə gecə saat 2-də bütün informasiya agentliklərinin teletaypı bu xəbəri yayır. Sovet Sosialist Respublikası İttifaqında içərisində insan olan ilk kosmik gəmi uçuşa göndərilib. İlk kosmonavt 27 yaşlı Sovet vətəndaşı Yuri Gagarindir. CBS-in müxbiri Sem Yefri öz reportajını birbaşa teletay fərəqlərindən oxuyurdu. Bir neçə dəqiqə sonra Sovet agentliyi TASS-ın New York-dakı şöbəsində Amerikalı fotomüxbirlər peyda olur. Onlar mayor Yuri Gagarinin fotosunu istəyirlər. Heç bir saat keçmir ki, bütün Amerika Gagarinin adını eşidir. Qəzetlər təcili şəkildə onun bioqrafiyasını axtarırlar. Sanki onların arzularını yerinə yetirərək, SSR-nin ən məşhur diktoru Yuri Levitan, TASS-ın rəsmi məlumatının ardınca radio ilə Gagarinin bioqrafiyasından məlumatları səsləndirir.
Hadisə barədə Ağ Evdə xəbər tuturlar. NASA rəhbərliyinə və astronavtlara bilgi səhər saat 4-də verilir. ABŞ-ın ilk astronavtı kimi uçuşa hazırlanan Alan Shepard üçün bu xəbər əsl sarsıntı olur. Sonralar o, həmin gecəni bu cür xatırlayırdı. Gecənin bir yarısında telefon zəng çaldı. Zəng edən NASA-nın mühəndisi Charles Collins idi. Komandir Shepard-dı, xəbəri eşitmisiniz? Bəli, Shepard-dı. Hansı xəbəri? Ruslar kosmosa adam yollayıb. Ruslar nə edib? Qulaqlarıma inanmayaraq təkrar soruşdum. Onlar yer orbitinə adam göndərib. Telefonun dəstəyi əlimdən düşdü. Siz yəqin zarafat edirsiniz, Charles. Mən heç vaxt bu cür zarafat etməzdim, komandir. Collins dilləndi. Ruslar bunu etdilər, onlar elə indicə orbitə adam çıxartdılar. Mən dəstəyi yerinə qoydum. Yalnız bir fikir başımda fırlanırdı. Mən də birinci ola bilərdim. Alan Shepard radionu açıb dinləyir. Sonra isə Mercury kosmik gəmisinin komandasının digər üzvlərinə zəng edir. Hamı yenilikdən xəbərdar və bədbinlik içində idi. Kosmosda qələbəni Sovet xalqı qazanmışdı və bu faktla barışmaq çətin idi. Halbuki son günlərə qədər hadisələrin inkişafı tamamilə fərqli sonluqda görünürdü. Səhər NASA rəhbərliyi astronavtları toplayır. Biz mətbuat üçün bəyanat verməliyik. Astronavtlar bəyanatın mətninə onların adından SSR-ni təbrik etmək cümləsinin salınmasını da təklif edirlər. Kapitan John Glenn səmimi olmağa çağırır. Sovetlər bizi qabaqlayıb. Vəssalam, özümüzü aldatmamalıyıq. Prezident John Kennedy üçün Yuri Gagarin uçuşu iki qat zərbə idi. Bir həftədə iki pis xəbər almışdı. ABŞ-ın maliyyələşdirdiyi və silahla təmin etdiyi əks inqilabçılar Kubonun Donuzlar Görfəzində biabırçı məğlubiyyətə düçar olmuşdular. İndi isə SSR-i öz uğurları ilə Amerikanı outsider vəziyyətinə salmışdı. Mətbuat konfransında John Kennedy söyləyir. Amerika Birləşmiş Ştatları Sovet Sosialist Respublikası İttifaqının müvəffəqiyyətləri ilə yarışa girməyəcək. Biz başqa sahələr tapacağıq ki, orada birinci olaq və bəşəriyyətə fayda verək. Bu, tamamilə yeni siyasət idi. 1960-cı ildə seçki kampaniyasında John Kennedy seçicilərinə Amerikanın bütün istiqamətlərində nüfuzunu artıracağı vədini vermişdi. O cümlədən, kosmosda birinci olacaqlarını demişdi. Kosmos bizim yeni sərhədimizdir. İndi isə gözlənilməz məğlubiyyət ondan doktrinada dəyişikliklər etməyi tələb edirdi. Məsələ o yerə çatır ki, Vaşinqtonda bir çox ali məmurlar artıq təsdiqlənmiş kosmik uçuşlar proqramını dayandırmağı və kosmosa adam göndərməməyi təklif edir. Onların fikrincə, ikinci olmaq üçün vaxt, səy və pul sərf etməyə dəyməz. Artıq adını çəkdiyimiz Jerome Wisner isə baş elmi məsləhətçi kimi Kennedy-yə kosmosu SSR-yə güzəştə getməyi və Merkuri proqramını dayandıran sənəd imzalamağı təklif edir. Onun fikrincə, əgər Merkuri proqramı uğursuz olsa, insanlar tələf olacaq və bütün məsuliyyət prezidentin üzərinə düşəcək. John Kennedy bu cür sənədi imzalamır. O, vitse-prezident Lyndon Johnsonu yana çağıraraq Milli Kosmos Komitəsinə sədr, tanınmış hüquqşünas James Webb isə NASA-ya yeni rəhbər təyin edir. Onların qarşısında yeni məsələ qoyulur. Kosmik tədqiqatlar sahəsində SSR-yə çatmaq və onu ötüb keçmək. Bu, əslində Amerikanların Ay proqramının ilk addımları idi. Yuri Gagarinin uçuşunu ideoloji savaş argumentinə çevirərək, ABŞ-ın məğlubluğunu gizlətməyə çalışanlar da az deyildi və onlar yalanlar, şayələr yaymaqla məşğuldular. Məsələn, Associated Press-in müxbiri David Zucker Moskvadan xəbər verir. SSR-nin ilk kosmik uçuşla bağlı məlumatı kommunistlərə xas sirlə əhatə olunub. Moskvada çalışan bir çox müşahidəçilər bu hadisənin həqiqətən baş verdiyinə şübhə ilə yanaşırlar. Başqa tip yalanlar da vardı. Məsələn, həmin agentliyin radio şərhçisi Frank Edward dırnaqarası ABŞ kəşfiyyatındakı mötəbər mənbələrə istinadən SSR-nin kosmosa adam göndərərkən dırnaqarası insan itkilərindən danışır və hətta həlak olan 5 bəxtsiz kosmonavtın adlarını da çəkir. Pyotr Dolgov, Aleksey Belkonev, Ivan Kaçura, Aleksandr Qraçov və Gennadi Mikhaylov. Bu səyahətdən paraşüt idmanı üzrə dünya rekordçusu Pyotr Dolgov Gagarinin uçuşundan 1 il yarım sonra 1962-ci ilin 1 noyabrında stratosferdən 25.458 metr yüksəklikdən paraşütlə tullanarkən həlak olacaqdı. Yeri gəlmişkən ötən il bütün dünyaya stratosferdən paraşütlə tullanan Felix Baumgartner-i pioner kimi təbliğ etdilər. Halbuki bu sahədə SSR-i ABŞ-ı düz 51 il qabaqlayıb. O vaxt iki paraşütçüdən Pyotr Dolgov həlak olub. Digəri Yevgeni Andreyev isə 2000-ci ildə vəfat edir. O ki qaldı digər 4 nəfərə. Onlar texniki mütəxəssislərdir və heç vaxt kosmosa uçmayıblar. Bu cür yalancılara layiqli cavab İngilis alimi Cardwell Bank radiorəsadxanasının direktoru Bernhard Lowell-dən gəlir. O təsdiq bildirir, bu tip skepsis paxıllığın doğma qardaşıdır. Məlumdur ki, SSR-də bəzən heç nəyi, yaxud bəzi detalları açıqlamırlar. Ancaq onlar heç vaxt heç nəyi falsifikasiya etmirlər. Vostokun 108 dəqiqəlik uçuşu Amerika Birləşmiş Ştatlarını şoka saldı və onun nüfuzuna güclü zərbə vurdu.
Ancaq etiraf olunmalıdır ki, amerikanlar özlərinə tez gəldilər və kosmik proqramlarını inkişaf etdirmək üçün özlərində bacarıq və təpər tapdılar. Elə həmin vaxtlarda John Kennedy'nin bir qanadlı kəlməsi çox populyarlaşdı. Biz kosmosu sovetlərə məktəb partasının arxasında uduzduq.